Salamən yeni tarixə başlayırıq. Daha doğrusu yeni tarixə başlayanlarla birlikdəyik. Bu dəfə biz Azərbaycanın daha bir dövrünə nəzər yetirəcəyik. 1993-cü il iyun hadisələri. Müxtəlif mənxəzlərdə bu hadisələrin sonu ya qiyam, ya çevriliş, ya Azərbaycanda zorla alınan istifa kimi təqdim olunur. Və mənə elə gəlir ki, yeni tarixin bugünkü buraxılışı eyni zamanda bu suallara da cavab verməlidir. Biz Sülhəddin bəyə müraciət edirik və Sülhəddin bəy həmin dövrdə Gəncəyə ezam olunmuş qrupun tərkibində Sürət Hüseynovun tərəfdarlarına girov düşmüşdü. Siz Gəncəyə ayın neçəsində, saat neçədə gəldiniz, düşdünüz və Gəncəyə gəlməklə hansı məqsədləri həyata keçirmək niyyətindəydiniz? Mən Gəncəyə səhv etmirəmsə ayın 3-də gəlmişəm və Gəncədə mənim əsas məqsədim Gəncədə birbaşa hadisələr haqqında informasiya toplamaq olub. Bu informasiyaları sizin Gəncədə Milli Təhlükəsizlik Nazirliyinin yerli şöbəsi də toplaya bilərdi. Siz etibar eləmirdiniz Milli Təhlükəsizlik Nazirliyinin yerli şöbəsinə? Mənim əslində Gəncəyə gəlməyimin elə bir səbəbi də yerli şöbənin rəisi Rəfail Mirzəyevin demək olar ki, əgər belə demək mümkünsə, yalvarışlı xahişlərindən sonra olubdur. O belə hesab edirdi ki, mənim Gəncəyə gəlməyim mütləq vacibdir, hadisələrin inkişafına onun təsir etmək imkanları demək olar ki, yox dərəcəsindədir. Ona görə də xahiş edirdi ki, mən özüm şəxsən Gəncəyə gəlim. Sülhəddin bəy, Gəncədə sizi kim qarşıladı? Gəncədə biz birbaşa ilə Milli Təhlükəsizlik Nazirliyinin Gəncə şəhər şöbəsinə getmişik və şöbənin rəisi qarşılayıb. Necə oldu ki, Sürət Hüseynovun tərəfdarlarının əlinə keçdi sizin qrup? Qiyamçılar artıq şəhəri nəzarətə götürəndən sonra dövlət idarələrinə hücum etməyə başladılar. MTN şəhər şöbəsinin mühafizəsini MTN-in xüsusi təyinatlı dəstəsi və prezidentin qvardiyası təşkil etmişdi. Hücum eləyənlər arasında mülki şəxslər çox idi. Onlar narkotik və spirtli içkilərin təsiri altındaydılar. Onların qarşısı alınmışdı, amma bir qədər sonra bir qırat qurğusu və bir tank MTN şəhər şöbəsinə doğru gətirildi və birbaşa onların nümayəndələri belə bir tələb irəli sürdülər ki, əgər MTN şöbəsi təslim olmasa, yəni müdafiə götürülməsə, onlar birbaşa qırat qurğusu ilə MTN şöbəsini vuracaqlar. Danışıqlar başladı və ondan sonra artıq şəhər şöbəsinə qiyamçılar daxil olmağa başlamışdılar. Yəni onların qarşısını, yəni çöl perimetri üzrə qurulan müdafiə ala bilməmişdi. Onlar şöbəyə daxil olmağa başladılar və şöbəyə daxil olundan sonra onlarla danışıq başladı. Danışığın da əsas mahiyyəti ondan ibarət idi ki, onlar imkan yaratsınlar ki, orada olan bizim silahlı qüvvələr şöbəni tərk eləsinlər, yəni silahlı qarşı durma olmasın. Çünki artıq məlum idi ki, MTN şəhər şöbəsi onlar tərəfindən tutulubdur. Yəni həm rabitə qovşağı tutulmuşdu. Həm də birinci mərtəbədə artıq bütün giriş və çıxışlar onlar tərəfindən tutulmuşdur. Ondan sonra onlar təklif etdilər ki, bəs güya danışıq aparmaq üçün biz onların səlahiyyəti yoxdur, 709 nömrəli hərbisiyə. Üzr istəyirəm, danışıqı kimlər aparırdı onlar tərəfdən? Danışıqı aparan podpolkovnik Həmzəyev idi. Səhv etmirəmsə, onun rütbəsi podpolkovnik idi. İsa bəy Sadıxov daha dəqiq bilər. Hərbi formada idi, hərbiçilər o rəhbərliyə eləyirdi, mülki şəxslərə isə Zobik rəqəfli şəxs, Ruslandı onun əsrlərdə. Ümumiyyətlə, Gəncədə baş verən hadisələr təbii ki, həmin gün baş vermirdi, ay yarım, iki ay ondan qabaq başlamışdı, bəlkə də üç ay ondan qabaq başlamışdı, ümumiyyətlə, Sürət Hüseynov problemi var idi. Azərbaycan Xalq Cəbhəsi hökumətindən Sürət Hüseynov problemi var idi və siz bunu bilirdiniz. Yəni, Sürət Hüseynovun qruplarını zərərsizləşdirmək barədə Milli Təhlükəsizlik Nazirliyinin hər hansı bir proqramı var idi mi? Təbii, o barədə biz düşünürdük. Sürət Hüseynovu
Bakıda, Bakı şəhərində həbs etmək bizim planımız da var idi, imkanımız da var idi. Ancaq o vaxtı siyasi rəhbərlik belə qərar qəbul etdi ki, Sürət Hüseynovu həbs etmək yox, başqa yolla neytrallaşdırmaq mümkündür. Ona hətta vəzifə də təklif olunmuşdu. Yəni, qarşı durmanı dərinləşdirməmək üçün daha mötədil xətt seçilmişdi. Amma çox təəssüf ki, o bundan nəticə çıxartmaq əvəzinə, əksinə, təbii kənar qüvvələrin təsiri altında, eyni zamanda daxildəki bəzi siyasi qüvvələrin təsiri altında başqa yol seçdi. Hakimiyyət Sürət Hüseynovu və onun dəstəsini də zərərsizləşdirməkdən ötürü hər hansı bir əməliyyat hazırlamışdı mı? Mən artıq qeyd elədim ki, onun həbs olunması haqqında da əməliyyat planı var idi. Amma həyata keçirə bilmədi. Mən qeyd elədim ki, siyasi qərar fərqli oldu. Və mənim yadımdadır ki, Sürət Hüseynovdan hissəni təhvil almağa gedən cənab Sadıqov bizim söhbətimizə iştirak eləyir. Və mən istəyirəm ki, İsa müəllim necə gedib, necə çatıb ora, necə onu tutublar, necə içəri aparıblar, bütün bu hadisələri danışsın. Hərbi hissədə alay komandirləri ilə bir yerdə Azərbaycanda yaranan vəziyyəti onlara izah elədim və onlara yaxın vaxtı yaxşı bir alay formalaşdıracağımı vəd elədim. Dedim ki, şəxsi heyətdə qalmaq istəyən zabit və gizlilər qalacaq. Bu hərbi hissə formalaşmalıdır. Texnika və hərbi sursat digər hərbi hissələr ötürülməlidir. Texnika və vəruzəniyə должны быть переданы другим частям. Он согласился со мной. O mənimlə razılaşdı, lakin orada Sürət Hüseynovun tərəfdaşları da var idi. Bu söhbət 8-9 radələrinə təsadüf eləyirdi. O qəti şəkildə narazılığını bildirərək qeyd eləyirdi ki, mütləq Sürət Hüseynovla məsləhətləşmək lazımdır. Я ему сказал, что Сурат отстранён. Mən dedim ki, Sürət Hüseynov bu işdən uzaqlaşdırılıb. Və onun bu alaya heç bir qarışacağı yoxdur. Ələxsus da silahlı qüvvələrə. Təxirə salmadan məsələni həll eləmək biz hərbçilərə həvalə olunur. Onlar razılaşdılar və mən xahiş elədim ki, 709-cu alayın şəxsi heyəti ilə danışmaq üçün onlara həyətə toplasınlar. Həyətə çıxanda Eldar Əliyev məni tutub saxladı və dedi ki, mən bütün texnikanı və hərbi sursatı verməyə hazıram, amma Sürət Hüseynov bunu etdiyimdən xəbər tutan kimi məni və ailəmi məhv eləyəcək. Он немедленно уничтожит меня и мою семью. Я вам говорю, полная ответственность это. Я сказал, не ты не волнуйся. Мен dedim ki, şəxsi heyəti topla və çıx get. Lazım olsa mən özüm Sürət Hüseynovla söhbət edərəm. Времени там 40 минут или час. Вот. Я поговорю с ним, с ними. Если будет такая возможность, я поговорю и с Суратом Гусейновым. Я вернулся опять. 130-cu alaya yenidən qayıtdım, yenə nazirə zəng vurdum. Yenə ondan kömək istədim, təəssüf ki, kömək gəlmədi. Mişayim əlim, bu vaxt ərzində, yəni 9-10 radələrində nə bir güllə atılmışdı, nə bir itki baş vermişdi. Tam məsuliyyətimlə deyirəm, burada nə bir ölüm hadisəsi baş vermişdi, nə də qan tökülmüşdü. Bir saat sonra yenidən alaya döndüm. Eldar Əliyev alay komandirləri ilə bir yerdə oturmuşdular. Məni də səhər yeməyinə dəvət elədilər. Elə bu vaxt Eldar Əliyevə xahiş elədilər ki, kənara çıxsın. 2 dəqiqə sonra o rəngi ağarmış halda içəri daxil oldu. Və dedi ki, Sürət buradadır. Doğrusu, mən özüm də təəccübləndim ki, saat 10-da Sürət burada nə edir? Axı, o burada olmamalı idi. Fikirləşdim ki, bir halda o buradadır, onunla görüşüb söhbət edə bilərik. Onun yanına getdim. Girişdə 5-10 nəfərdən ibarət şəxsi heyəti onu qoruyurdu. Kabinetdə masa arxasında Sürət Hüseynov və Nüsrət Budağov oturmuşdu. Mən onlarla salamlaşdım və ona əmri təqdim elədim ki, onunla razılaşsın. Təəssüf ki, maraqlanmadan və izah eləmədən IQ qaldırıb söyüş söyməyə başladı. Mənimlə prezident qvardiyasından bir nəfər də var idi. Со мной был еще один
значит, старший лейтенант с президентской гвардии. Нас вместе с ним бросили в бункер. İçimizi de bunker attılar. Sonra üstümüze tüstü veren şaşkı tulladılar. Bıraklandan sonra MT'nin binasına geldik. İhtiyar Şirinov'u, Qabil Məmmədov'u ve başkalarını görüp onlardan xayiş elədim ki, məni təcili olarak həmin hisselere geri göndersinler. Hansı ki orada adamlar hələ də var. И других, и попросил, чтобы меня немедленно вернули в ту часть, где остались люди. А что было потом? Когда меня взяли уже в третий раз? Sonra ne oldu? Мен üçüncü dəfə tutarlı tabiçiliğimdə olanlardan soruşdular ki, Sadıqov hardadır? Niyə o bu qədər vaxtdır yoxdur? Onlar dedilər ki, siz onu məhv eləmişsiniz. Siz də çıxın hardan gəlmişsiniz, gedin ora. Və bununla da açıq döyüş başladı. Binaların başından snayperlər və pulemyotçular atəş açırdılar. С тех самых вышек зданий, где были эти пулеметчики, снайпера и так далее. Убили, значит, сзади был открыт огонь по старшему лейтенанту. Müslüm Məmmədov yerindəcə vuruldu. Prezident qvardiyasının heyətini 709-cu alayda güllələdilər. Çox vaxt ölənlərin sayını 13-14 deyirlər, amma orada çox olur 18. Dördünü də yaralı halda xəstəxanada öldürdülər. Brigada absolutno bezoruzhenny, ni v chom ne povinny. Там 14, называют цифру 14, 13, там было больше, 18. А 4 человека расстреливали в этих больницах, раненых уже. Эту кровь нужно было пролить, чтобы запугать народ. Они этого добились, они это сделали. Мен сізі инандырам ки, әмін хәрби істелерді атеш ачылмайып. Белі олмасайды, мен данышықлары кеде білмесін. Там не было. Если бы они были, я вас уверяю, я бы не шел на эти переговоры, зная, с кем я иду. Я бы выполнил приказ. Cəmaatın əli silah tutanının o günlər Gəncənin müdafiəsindən qalxması ilə bağlı çağırışın müəllifi deyəsən Şadman Hüseynovdur. Buyurun Şadman bəy. Burada hörmətli zabit Sadıqov deyir ki, Gəncədə heç bir hərbi hissələr yox idi. Ola bilər ki, onun xəbəri yoxdur. Bir polkovnik Xanışov var idi, əgər xatırlayırsınız o dövrdə. Gəncənin üzərində bir neçə bu zenit qurğuları qurub gözləyirdilər. Mən gedib şəxsən özüm görmüşəm onu. Əskərləri aldadıb Kəlbəcər adına aparmışlar Gəncəyə. Yəni burada elə bir necə deyim, faktlar var ki, onu biz bir-birimizin üzünə burada oxumaqla biz heç nə qazanmayacağıq. Azərbaycanın bu günündə biz onun qazanası deyilik. Şadman bəy, gəlin oxuyaq, qazanıb qazanmamaq barədə tamaşaçılar fikirləşərlər. Nəyi oxuyaq? Faktları. Faktları? Mən onun tərəfdarı deyiləm. Ki o faktları bu şəkildə televiziya ilə tək azərbaycanlılar baxmır buna. O çağırışla bağlı mən öz fikrimə qayıdıram. Bəli, mən çıxış eləmişəm Gəncədə mitinqdə. Gəncədə mitinqlərin təşkilatçılarına bir də mən olmuşam. Burada unudurlar ki, Gəncənin üzərinə 9 növ qoşun göndərilmişdi. Plan bambaşqa idi. Gəncədə təhvil verilməliydi ermənilərə. Bu haqda heç kim danışmaq istəmir. Təhvil verilməliydi, bəli, ara qarışmalı idi. O qurğulardan atəşlər açılmalı idi, panika yaranmalı idi, Gəncədən əhali çıxmalı idi. Ondan sonra həmin Gəncəni ermənilər tutmalı idi. Və mən bunu bilərəkdən əhalini silahlanmağa dəvət eləmişəm. Və səhv eləməmişəm. Polis səhvdi, düz demişsiniz. Əbülfəz bəy, mən sizə hörmətlə yanaşıram, xahiş edirəm, qulaq asın. Ondan görünür, hələ sizin də xəbəriniz olmayıb. Səhv deyil, həqiqətən belədir. Mən ufaqlı bir daha xatırlayıram ki, həmin əskərlərlə, həmin zabitlə mən özüm görüşmüşəm. Mən ondan xahiş edəmişəm ki, onlar o mərmilərdədir, top qurğularını oradan çıxartsınlar. Onları yanacaq almıyor, onlara yanacaq verir, bunları biz Gəncənin üzərinə götürmüşük. Mən buna görə Müşahin bəy, yenə o fikrimə qayıdıram ki, çağırmışam və səhv eləməmişəm. Və əgər xatırlayırsınızsə, prezident aparatında keçirilən müşavirədə, aynı tarixi dəqiq yadındadır, Fəhmi Nacibovun təklifi, Əbülfəz bəy. Gəlin Gəncə əhalisini bir 3-4 günlüyünə çıxardaq, hərbi əməliyyatımızı sürətə qarşı keçirək, ondan sonra əhalini geri qaytararaq. Bu sizin müşahidədə olubdur. Mən ona demirəm ki... təcrüb olubdur, mən demişəm ki, get odur, yerində başlaş danışma. Bütün bir danışır, müşahidəmiz nə dəxli var? Bəli, biri deyir ki, gəlin əhalini çıxardaq, oranı dualımlar götürək, biz çanarır. Bəli, deyir ki, boşmuş danışmayacaq, bu nə danışır, get odur, yerində. Yani Əbülfəz bəy, adam da burada deyəcək ki, Fransiyadır. Onun müşavirəyə nə daxil var? Müşavirədə hər cür təcrüb olur. Əbülfəz bəy, əsəbləşməyin, təmkinli olun. Əsəbləşməyin, söhbət getmir. Bunu bir siz deyirsiniz, sonra dedilər ki, belə oldu. Fəhmindir, deyib belə eləyək. Bir başqası da başqa təşrif edəyib. Deyib köydən vərəqələr gələk, əhaliyə müraciət edək ki, bu adamlara uymayın. Vərəqələri yaymaq üçün fikirləşmişik, nə qədər vərəqə yayılacaq, əhali nə cür çəkəcək üstlərdir. Təşriflərdir, normal təşriflərdir.
Böyle bir ülkede ahalini sancılaştırmak için teyirlerde ve teyirlerden belgeler yaylar. Cemaat, Frances'lere uymayın. Onlar kıyamçıdırlar. Halkın tarafında falan. Normal şeyler bunlar. O bizim de anormaldı. O çıkartma fazlası deriş, boş tanışma. Bu mesele gündelikte değil. Abdülfez Bey, teşekkür ederim. Mişahin Bey, ben karşı ederim. Dikkatle siz de kulağınızın. Demel Abdülfez Bey özü etiraf ediyor ki böyle bir müşavir olmuştu. Orada böyle bir teklifler edilikti. Gencenin ahalisi de 400 binden artık ahali değil. Bunu çıkartmak böyle bir hasnat bir iş değil. Bir korkuda bir yerde düşmek mümkün değil. Sen nereye yapıyorsan? Bu adamın biri değil. Biz de deriz ki öyle şey olabilmez. Felek'e gaya. Sen bir adamda durup diyebilir ki gelin gidelim oradan vertolyotlarla da tankları götürün. Biz deriz ki o da mümkün değil. Bu müteşrifler her şey olabilir. Ben hesapleştiniz. Ben olan şeyi hesaplaşmayayım ki. Siz vatanın talihini her şey hesaplaşmayın. Hesaplaştığım o taraf edeceğiz sana. Hesaplaşmayın. Ve katmışsınız. Hayret edemişsiniz. Herkes hesaplaşmıyor. Bey. Hala bir tanışırsınız ben settim bile. Siz orada durup diyorsunuz ki çekmek lazımdı, asmak lazımdı, dağıtmak lazımdı. Cenderlilere karşı başınlar gerekti. Cenderliler kahramandılar. Böldünüz de çene iki yere. Cendebasar üstüne gelebilmezler. Cendebasar falan eliyerler. Cavalkan'ın neveleri. Kaçıştırmışsınız o çene birbirine. Bey. Vatandaş varmasının başlatılma isteydiniz. Cenderliler başını vurdurmak isteydiniz. Başınla cenderliler birbirine artık başlar üstüne hücum elemeye. Başınlar derinde ki biz de köye kaldık ki. Cenderler üstümüze gelir. Cenderler onun için necere kavuşup başçılar üstümüze gelir. Azerbaycan'ı bölürdünüz. Oğulların arasında olan sohbetler bölürdünüz ki başçılığından şaşırıp birbirini kırmalıdır nebirinden. Siz elinizi sanmışsın. Ve biz hakimiyette olmadık. Hakimiyette siz olup ve siz de teşkil edin. Hayır dediniz millete. Hesaplaşmayın. Hesaplaşmayın o tarafa geçeceğim. Ebu Fez Bey icazı verin şahadına bir sohbetin devam edersin. Mişahin Bey ben yine de kaydıram sohbetimle evvelde. Ben ona göre size telefonda da ve bugün burada da diyelim ki bile verilişlerin geçirilmesi bize hayır getirmeyecek. Hiçbir şey getirmeyecek. Biri diğerinin fakirini aşmakla biz tarih yazısı dedik. Gence'de kıyam oldu. Gence'nin üzerine koşun yer edilip diye, orada da eks reaksiya edilip. Ancak süratli adamlarının Gence'den Bakı'ya gelişi, ha biz de onu kıyam sayırız. Ne kadar çok Gence'de oturmuşuz da hiçbir kıyam yok. Hiçbir kıyam olmuyor. Şimdi de bak bu asap gerginliği, bu... Asap gerginliği... Ben hayalatkar değilim. Ben de sualım başladım. Mənə xəyanətkar deyənlərin özləri xəyanət ediblər. Həm hakimiyyətlərinə, həm xalqlarına, həm dövlətinə. Buyurun Pənafə. Mənim bir sualım var, özdə əsəbləşmə mənasında. Yox, bu tez-tez təkrar olunur ki, qoşun yer edilmişdi Gəncənin üstünə. Azərbaycan hökuməti, Azərbaycan Respublikasının ərazisində 9 yoxlab 19 qoşun növü olsun. Əmr verib, müvafiq qaydada, qanunda bu və ya başqa bir əraziyə göndərə bilər ya yox? Burada hansı Gəncənin üstünə qoşun yer edilməsində. Mən demirəm ki, sizin o dediyiniz faktın əsasında tamamilə həqiqət olmayan şeylər var. Mən hesab edirəm ki, həqiqətən Azərbaycan Respublikasının Müdafiə Naziri ya müvafiq başqa demək güc orqanları göstəriş veriblər. Hətta sizin dediyinizə görə mən deyirəm, hətta belə şey olsa belə ki, sıravi heyətə də bir prikaz verilib, amma əslində deyək başqa bir dislokasiyondur. Burada qeyri-qanuni nə var və burada Gəncəyə Azərbaycan hökuməti istəyir, burada biz hakimiyyətdə olaq istəyir, gələcəkdə hansı kimsə olsun. Burada hansı qanun pozğunluğundan gedir və kimin nə ixtiyarı var ki, Azərbaycanın istənilən yerində, Azərbaycanın qanuni orqanlarının, sağlı qüvvələrinin yer dəyişməsinə qarşı çıxış eləsin? Buyurun, sənə. Başa düşə bilmirəm. Cəbhədən texnikanı çəkib Gəncənin mərkəzində saxlamaq, heç bir əmrə tabi olmamaq, bu nə deməkdir? Və açıq əşkər qiyama hazırlaşmaq, bu biri. İkincisi, mən Mirşahin bəy, bəlkə bu heç arada hələ Azərbaycanda getməyib, bir faktı da demək istəyirəm, Şadman bəy, ikiniz bəlkə xəbəriniz var bundan. Ayın 13-də Göyçay rayon təşkilatı, AMİB rayon təşkilatı, Kürdəmirin komendantından 50 ədəd silah alıblar və qiyama qoşulublar. Göyçaya hücumda onların da iştirakı olub. Haradan mən bunu bilirəm? Həmən o komendantla biz bir çıxırdıq mərkəmiyə və orada mənə dedi, mənim günahım nədir? Eytibar Məmmədov sürətlə bunu razılaşdırıbdır. O 50-dən də 47-sini mənə qaytarıblar. 3 ədəd silahı qaytarmayıblar, ona görə mənə tutublar. 12 ildə iş veriblər. Starşı leytinantı, komendantı, özü də Kürdəmirdən. Mən dəqiq belə faktları, ona görə ya nikak nima qupanyayət, qaq vı morət ya pravda. Şadman bəy, belə bir informasiya var sizdə. Şahin bəy, mən fikrimi hələm qutarmam. Если бы эти события закончились только июньским событием, мы знаем, что по
Впоследствии какие еще события были и имели место? Это Агдам, Физули и так далее. И тому. Как вы можете оправдать вот все это? Hadi İsa ben teşekkür ederim. Buyurun Şahin Bey. Ferah Bey, ben kanuna tabi olmayan herhangi bir adama tetkik edilen tedbirin aleyhine değilim. Siz görür benim çıkışımı düzgün kıymetlendirmemişsiniz öz tefekkürünüzde. Sürat Çenova gel cinayetkar etse onu istenilen vakti siz hepsi eleyebilirdiniz. Ben sadece hemen ameliyatın şehrin merkezinde keşirilmesinin aleyhine. Size sürat lazımydı, onu aradan götürmek müəyyən yollarla ister hapsedersiniz, ister öldürerdiniz, o sizin öz işinizdir, eləyirdiniz. O göç ayda Cənab Sadıqov kim kimi avtomat verib, kim neçəsini qaytarıb, verəm mən faktı bugün sizdən eşidirəm, mənim o vaxtda heç bir məlumatım yoxdur. Ona görə mən sizin o sualınızı cavab verə bilmərəm. 1993-cü il iyun hadisələri artıq baş vermişdi və mən bu bəyin ardınca mikrofonu təqdim edəcəm Məhəmməd Zeynalova. O bizə danışacaq ki, aeroportda hansı proseslər baş verib. Artıq iyunun 5-də saat 12-dən sonra mən artıq dediyim kimi heç bir informasiya malik deyildim ki, Gəncədə nələr baş verir. Çünki orada izolyasiya vəziyyətində idi. Saat 12-dən sonra deməli, qiyamçılar aeroporta güclü hücuma başladılar və hücuma başlamamışdan əvvəl də bir neçə dəfə Sürət Hüseynov şəxsən mənə elçilər göndərdi ki, silahları yerə qoyub təhvil vermək lazımdır və biz sizin üçün və sizin komandanınız altında olan qüvvələr üçün avtobuslar təşkil edəcəyik, siz qayıdacaqsınız sağ-salamat Bakı. Lakin mən bu məntiqsiz təklifi qəbul eləmədim və bildirdim ki, mənə dövlət tərəfindən tapşırıq gəlib aeroportun qorunması və mən heç bir danışığa getmək hüququm yoxdur. Mən yuxarıdan, yəni mərkəzdən gələn əmri yerinə yetirirəm. Üzr Məhəmməd müəllim. Sən eləş qızım. Məhəmməd müəllim, siz deyə bilərsinizmi ki, qarşı tərəf hansı silahlarla silahlanmışdı? Qarşı tərəf ən ağır silahlardan, demək, qrad silahından tutmuş top, tank, BTR, BMP və daha müasir silahlarla silahlanmışlar, amma dövlət tərəfin əlində ən ağır silah, deməli, ağır silah yoxdur bizim əlimizdə. Niyə dövlət tərəfi belə zəif silahlanmışdı? Siz belə bir hücumu gözləmirdiniz? Yəni biz təyyarə ilə başdan ora daxil olmuş. Təyyarə ilə də yəqin ki, ora biz tank top gətirəsi deyildik. Necə saat müqavimət göstərə bildiniz? Deməli, düz saat 12-dən, gündüz saat 12-dən axşam saat 7-yə kimi müqavimət göstərdik. 7-də artıq onlar aeroport binasını, deyək adlarını sadaladığım ağır silahlardan güclü atəşə tutdular və mən özüm də ayağımdan ağır yaralandım və ondan sonra demək Bakıya gizli yollarla Bakıya qayıtmağa məcbur oldum. Gizli yollarla hardan? Deməli, piyada yanında olan əsgərlərin çiynində demək olar ki, çünki bütün yollar, izlər hamısı Sürət Hüseynovun o əsgərləri tərəfindən tutulmuşdu. Çox çətin yollarla orada mənim bir işçim var idi, özü Samux rayonundan idi. Bilirsiniz ki, Samux rayonundan Gəncə aeroportunun arası çox yaxın bir məsafədədir. Özü rayonundan idi, özü o rayonun içərisindən keçmək yolu ilə o yaxın qohumunun avtomobilini götürdü və məni bu 30 nöqtədən bir tərəsi. Artıq mən aeroportdan məni o yaralı vəziyyətdə çıxardanda artıq Sürət Hüseynovun əsgərləri aeroportun binasının içərisində idilər. Sürət Hüseynov və onun tərəfdarları uzun müddət Azərbaycanın prezidenti Əbülfəz Elçi bəyin istifasını tələb eləmirdilər. Onlar Əbülfəz Elçi bəydən narazılıqlarını bildirirdilər mətbuatda, keçirdikləri mətbuat konferanslarında, hətta əsgərlərin qarşısındakı toplantılarda. Amma onların əsas narazılıq elədiyi adamlar Pənah Hüseynov və İsa Qəmbər idi. Əvvəl-əvvəl Sürət Hüseynov onun tərəfdarları Pənah bəyin və İsa bəyin istifasını tələb eləyirdilər. Və uzun müddətdə bu istifa tələblərinə məhəl qoyulmurdu. Amma günlərin bir günü, o dövr üçün hətta bir günün də uzun bir müddət olduğu nəzərə alsaq, məhəl gəlir ki, iki saati gözləməyi də bir uzun müddət saymaq olar. Yəni,
məhz həmin dövrdən çıxış eləyib. Mən bir də hamını xatırlatmaq istəyirəm, yadına salmaq istəyirəm ki, biz 93-cü ilin iyun hadisələrini müzakirə edirik və 93-cü ilin iyun hadisələri aylarla, illərlə baş verən proseslər deyil. Burada hər şeyi saatlar, günlər bəzən həll edirdi. Ona görə də Pənah bəy məhz uzun müddət bu istefa tələblərinə məhəl qoymurdu. Deyəndə mən nəyi nəzərə tutulmuşam? Yəni bir gün, iki gündə uzun idi demək istəyirsiniz. Hətta bir saat da uzun idi. Dərhal istifa verir. Yox, əksinə. Mən deyirəm ki, məhəl qoyulmurdu. Mən demirəm ki, istifa vermək lazım idi. Məhəl qoyulmurdu. Yəni, məhəl nə barədə qoyulmurdu? Əvvəla, yadımdadır ki, İsa bəy Milli Məclisin iclaslarında istifa tələblərinə həmişə son dərəcə qəti jestlə belə bir münasibət bildirirdi ki, o istifa verməyəcək. Əvvəllər dəfələrlə belə şeylər olmuşdu. Etibar Məmmədovun tələbləri qarşısında elə müxtəlif vaxtlarda sizin də istifaya münasibətiniz mənə bəllidir. Nə birdən-birə sizi inandırdı ki, Pənah bəy istifa verməlidir, İsa Qəmbər istifa verməlidir? Amma istifa məsələsinin özündə də bir yanlışlıq var. Mən hələ iyunun 5-i və 6-sında Respublikada Surət Hüseynovun, Azərbaycanın milli qəhrəmanı Surət Hüseynov imzası ilə çağırışlar paylanmağa başlamışdı. Və orada nə İsa Qəmbər, nə də Pənah Hüseynovun istifasından getmirdi. Demək, orada məhz Əbülfəz Elçibəyə qarşı bu demək, çağırışda Əbülfəz Elçibəyin əleyhinə ittihamlarla dolu bir çağırış yayılmışdı. Sonra yenə iyun ayının 6-sında Bakıdan göndərilmiş. Bu çağırışlarda Əbülfəz Elçibəyin istifası tələb olunmuşdu. Əbülfəz Elçibəyə qarşı ondan da ağır ittihamlar sürülmüşdü həmin vərəqələrdə. Orada buradakı çox təəssüf ki, yoxdur. O dövrdə Gəncəyə göndərilmiş sülh missiyası ilə dırnaq arası komanda yetmişdi. Onlar hətta Gəncədən prezidentə qarşı vətəndaş itaətsizliyi elan edən bir çağırış vermişdilər. Amma sonradan artıq məlum oldu ki, Gəncədəki Surət Hüseynovun ətrafındakı analitik qrup, burada Şadman Beştahir, bəlkə o daha doğru düzgün məlumat verə bilər bu barədə. Birdən-birə həqiqətən dəyişdilər şuarları və belə bir məsələ yayılmağa başladı ki, güya prezidentə qarşı hətta təhlükə var və güya qiyamçılar onu qorumaq uğrunda işə qoşulublar. Aydındır Pənah bəy. Gəlin bir siyasəti planı qoyaq qırağa, mənə informasiya lazımdır daha çox. Siyasətçiyik və biz siyasətçiyik. Yox, yox, yox. Mən bayaqlar... Memuar və xatirələrlə məncə danışmalı deyirik. Yox. Əgər ən yeni tarix, xatirə tələb edirsə, xatirəni danışmaq lazımdır. Mən ayrı şey soruşmaq istəyirəm sizdən. İstefa haqqında qərara havaq və hansı zəmində gəldiniz? Siyasi müxalifətlə hərbi müxalifətin o dövrdə faktiki olaraq mövcud olan, amma hələ aşkara çıxmamış olan ittifaqını pozmağa ehtiyac vardı. Onların açıq birləşməsinin qarşısı alınmağa cəhd idi. Bunun üçün də siyasi müxalifətə hakimiyyət bölgüsünün təklif olunması zəruri idi. Və bu təklifin kifayət qədər ciddi olmasının sübutu kimi hansısa çox mühüm bir postun boşaldılması məsələsi məqbul sayıldı. Mən öz tərəfimdən başnazir kimi, başnazir vəzifəsindən istifa verməyi məsələsini həmin gün, iyunun 5-də, həmin müşavirədə qaldırdım və bundan əlavə etiraf eləmək lazımdır ki, böyük hadisə baş vermişdi, insanlar həlak olmuşdu və bu məsələ üçün siyasi rəhbərlikdən məsuliyyət mənim üzərimə düşürdü. Mən həm də bu məsuliyyətə görə hesab elədim ki, yaranmış situasiyada Pənah Hüseynovun istifası işin xeyrinə olar və bu da həm də mənim mənəvi bir, belə demək mümkünsə, seçimim idi. Niyə siz hesab edirdiniz ki, məsuliyyət sizin üstünüzə düşüb? 4 iyunla bağlı hadisələrin iyun ayının 28-dən 4-ünə kimi siyasi rəhbərlik səviyyəsində Pənah Hüseynov qaydına çəkilib. İyun hadisələrinin əvvəl Gəncədə baş verən proseslərlə əlaqədar bizim çəkiliş qrupumuz tez-tez bu şəhərə yola düşürdü. Təsadüfən mi, qanun uyğunluqda mı bilmirəm. Səfərlərimizin birində biz Nemət Pənahlını gördük orada. Ay neçəsi idi Nemət bəy? Biz sizi görəndə. Təxminən dərk yadımda deyil, hər halda 4-ü iyun hadisələrindən sonra idi biz görüşdük orada. Birinci dəfə biz sizinlə 4-ü iyun hadisələrindən əvvəl görüşmüşük. Onda 4-ü iyun hadisələrindən əvvəl görüşmüşüksə, mən birinci dəfə Surət Hüseynovun atası rəhmətə getmişdi və ora dəvət eləmişdilər. Eyni zamanda Surət Hüseynovdan mən həbsxanadan çıxandan sonra təklif gəlmişdi ki, Surət Hüseynov mənlə görüşmək istəyir və sonradan da o vaxtı dedilər ki, bəs atası da rəhmətə gedib burada üzrə. Mən ilk dəfə Gəncədə ondan əvvəl olmuşam, Surət Hüseynovun atasının üzrü yerində.
Oradan çıkmışıq, qonaq evində biz yerləşmişik. Yəni bir gün də orada qaldıq və sonradan təkrar qayıtdıq. Bir də bizim, mənim dəqiq yadımdadır bizim görüşümüz 4 iyun hadisələrlə. Artıq orada qan tökülmüşdü, qarşıdurma olmuşdu. Demək olar ki, Sürət Hüseynovun silahlı qüvvələri bütün elə bir ki, hakimiyyəti ələ keçirmişdi. Sürət Hüseynovla sizin 4 iyun hadisələrindən sonraki görüşünüzün məzmunu barədə bizə məlumat verə bilərsinizmi? Nə ilə bağlı danışırdınız, hansı məsələləri qoyurdunuz? Mən cəbhə tərəfindən həbs edilmişəm, fevral ayının axırında mən türmədən buraxılmışam. Yəni mən bütün gedən prosesləri Sürət Hüseynov haqqında bütün informasiyaları əsasən o dövrdə cəbhə liderlərinin təqdimatı ilə birinci Sürət Hüseynova millə qəhrəman verilməsi, Sürət Hüseynovun haqqında mitin yaradılması, Sürət Hüseynovun şəxsi prezidentin səlahiyyəti bir dəqiqə. Bir dəqiqə Nəmət bəy. Sürət Hüseynovla danışıqlarınızın məzmunu barədə xahiş edirəm. Bilirəm də bir dəqiqə. Bu girişlər sonra bizim vaxtımızdan gedəcək. Yox, girişlər Sürət Hüseynovla bizim görüşümüzün, yəni mən bu təklifi qəbul eləmişdim. Yəni mən burada indi Sürət Hüseynovu yıxılana balta çalan çox olur. Mən şəxsən öz vicdanım qarşısında həmişə ədalətli olmağa çalışmışam. Allah var ən azı başımızın üstündə. Sürət Hüseynov tərəfindən mənə təklif gələndən sonra ki, mənlə görüşmək istəyir. Mən 5 nömrəli xəstəxanada türmədən sonra xəstəxanada yatırdım. Sürət Hüseynovun təsadüfən tərəfdarları konkret adında deyirəm, Müzamil Abdüləyev qardaş. Bir şey aydınlaşdırdıq. Deməli Sürət Hüseynov təkliflə çıxıb ki, siz görüşə gəlin. Məndən görüşmək istəyir. Bu təklifi kimin vasitəsilə eləmişdi sizə? Deyirəm ki, mən 5 nömrəli xəstəxanada yatırdım. Cəbhənin həbsxanasından çıxandan sonra mən xəstəxanada yatırdım. Çox ağır vəziyyətdə idim. Orda Müzamil Abdüləyevin qardaşı Müzakir təsadüfən demək olar ki, bizimlə orada mənə həkim müayinəsinə gedən olduğum vaxtda bu gəldi. Mən görəndə çox belə şadlıqla Sürət Hüseynov çoxdan səni axtarırıq. Sənlə görüşmək istəyirik. Və necə münasibətim var? Mən də Gəncə hadisələrini təkrar edirəm. Türmədə olarkən mətbuat vasitəsi ilə bu prosesi çox diqqətlə izləyirdim ki, çox ağır vəziyyət yaranır. Belə mən bu təklifi qəbul elədim və sonradan da dedilər ki, bunun atası rəhmətə gedibdi. Elə yaxşı olar ki, həm üzr yerində iştirak eləyəsən, həm Sürət Hüseynovu ilə görüşəsən. Biz başladıq söhbət elədik ki, nədir problem? Sürət Hüseynovu mənə dedikləri sözü deyirəm. Yəni burada o uydurmaları. Sürət Hüseynov dedi ki, qardaş mən torpaq uğrunda, vətən uğrunda qan vermişəm, bütün malımı tökmüşəm, ən yaxın silahdaşlarımı qurban vermişəm, mən torpaq uğrunda döyüş aparıram, bu adamlar məni vətən xaini elan eləyib. Və onun tələbi o idi ki, o dövrdə narazılıq, bunlar rəsmi şəkildə üzr istənilsin, buna qarşı edilən haqsızlıqlar dayandırılsın. Yəni, burada hakimiyyətin bunlara qarşı ədalətsiz mövqeyinə son qoyulsun. Hələ vəziyyət bu durumdaydı. Yəni, Gəncə, mən özüm də şəxsən həmin ərəfədə ikinci dəfə, birinci dəfə biz buraya görüşdük. Və təkrar qayıtdım. Mən özüm həmin öz təşkilatımızda vəziyyəti müzakirə elədik və onu da deyim ki, həmin dövrdə Sürət Hüseynovla biz hərbi hissələrə də çıxdıq, baxdım mən. Keçdim ki, vəziyyət nədir, durum nədir, hələ elə bir ciddi şey yoxdur. Qayıtdım, gəldim Naxçıvana, Bakıya. Bakıda biz öz təşkilatımızda müzakirə aladıq. Etibar Məmmədovla bizim söhbətimiz oldu ki, burada qarşı durma günü-gündən güclənir, burada artıq vətəndaş müharibəsi təhlükəsi var. Və son dərəcə Azərbaycan üçün faciəvi durum gözlənir. Və hətta ondan sonra mən bu narahatçılığımı, yəni burada Gəncədə bu üzürdə və Gəncədə gedən əhval-ruhiyyəni aydın şəkildə görəndə ki, Sürət Hüseynovun siz orada dəfələrlə olmuşsunuz və iştirak eləmişsiniz. Həqiqətən də Sürət Hüseynovun tək hərbiçilər arasında yox, bütün Gəncəbasar zonasında Sürət Hüseynov mif idi. Yəni Sürət Hüseynovun son dərəcə böyük nüfuza malik bir insan idi. Həmin dövr üçün bu reallıq belə idi. Yəni, mən ondan sonra hətta Naxçıvana getdim, bir axsaqqal kimi Heydər Əliyevlə də şey, müzakirəmiz oldu ki, vəziyyət budur. Sürət Hüseynov, Nemət Pənahlı söhbətində onun tərəfindən belə bir təşəbbüs irəli sürülmüşdürmü ki, siz Heydər Əliyevlə danışırsınız? Öz təşəbbüsünü getirdim. Sadəcə olaraq, mən orada Gəncədə hadisələri müşahidə eləmişəm və Azərbaycanın hər halda bütün həyatın Azərbaycanın müstəqilliyinə, dövlətsizliyinə həsr edən insan kimi mən Azərbaycanda baş verən proseslərə bicanə qala bilməzdim və bu reallığı mən əvvəlcədən həm gedən proseslərdə, həm real Gəncəyə gedəndən sonra bunlar aydın şəkildə görünürdü. Aydındır, təşəbbüsü siz göstərdiniz deməli, Heydər Əliyevlə bağlı. Bəli, Heydər Əliyevlə sadəcə bu sırf mənim təşəbbüsüm olub, o vaxt bilirsiniz ki, Heydər Əliyevlə bizim çox yaxın münasibətimiz var idi, yəni əməkdaşlarımız var idi, bu gizlin deyildi. Təbii ki, insan bir hadisə baş verəndə normal münasibətdə olduğu adamların fikrini öyrənir, müzakirələr aparır. Heydər Əliyev də qəti şəkildə mənə məsləhət gördü və təkid elədi ki, mən Gəncəyə getməyim.
Axı nə istəyirdiniz Heydər Əliyevdən? Siz Heydər Əliyevdən nəyi tələb edirdiniz? Mən deyirəm, Heydər Əliyevə həmin müddətdə mənim tələbim bu idi ki, Heydər Əliyev hadisələrə aktiv müdaxilə eləsin, ağsaqqal kimi münasibətini bildirsin, istər hakimiyyətlə münasibətini, istər yəni cəmiyyətdə sözünü desin. Siz gəldiniz Naxçıvana, danışıqlar apardınız, sonra təzədən qayıtdınız Gəncəyə. Bəli, təzədən qayıtdım Gəncəyə. Mən orada da bilmədim, Gəncədə qayıdanda artıq real vəziyyət nə idi? Yəni, hakimiyyət orqanları bu günlər deyirlər, mən hesab edirəm ki, Sürət Hüseynov burada olmadığına görə ədalətsiz yanaşmağa dəyməz. Yəni, mən Gəncəyə gedəndə nəyi müşahidə eləmişim? Gəncə, hökumət qoşulları tərəfindən... Necə deyək, mənim sualım ibarət olduğundan ki, siz Naxçıvandan gəldiniz Gəncəyə Sürətin yanına. Danışıqların nəticəsi barədə Sürət Hüseynova nə məlumatlar verdiniz? Konkret xahiş edirəm. Konkret olaraq mən Sürət Hüseynovla danışıqları Heydər Əliyevlə danışığımı Sürət Hüseynova hesabat verməyə getməmişdim. Mən öz təşəbbüsümlə təkcə getmişəm, hadisələrə müdaxilə eləyirəm. Mən hadisələrə öz münasibətimi bildirirəm. Sürət Hüseynova mən hesabat vermirəm ki, mən getmişəm Heydər Əliyevlə nə danışmışam, partiyada nə müzakirə eləmişəm, bunu nə eləmişəm. Mənə görə Nemət kişi kim deməlidir ki, getmişdi Sürətin yanına ki, gəlin bunları yıxaq. Çünki özü dəfələrlə sonradan öz sahibələrindən mən özümdən quramıram. Və yəqin ki, Naxçıvandan da hansı xəbəri gətirmişdi, özü yaxşı bilir. O ki, qaldı, çünki Nemət bəyin yadına salınan mənə, yenə öz müsahibələrin, oxuduğum müsahibələrin ki, o deyir, getdim Sürətə ki, bunlar səni məhv eləmək istəyirlər, plan hazırlayıblar, bəs hərəkət eləmək lazımdır. Əgər səhv olsa, məlum olar. İkincisi, bu Heydər Əliyevin orada güya hadisəyə müdaxilə eləməsi. Nemət bəy, ya siz avamsız, ya da qeyri-səmimsiz, mən sizə açıq deyim. Heydər Əliyev çox fəal şəkildə hadisələrə müdaxilə eləyirdi. Heydər Əliyev həm Bakı ilə öz tərəfdarları ilə danışıqları hər gün mənsud olunmuş üstünə gəlirdi. O dövrdə əsas oyun nəyin üzərində idi? Ali Sovet çağırılmalı idi. Onun üçün fəal iş gedirdi. Ali Sovet çağırılmalı idi Gəncədə. Gəncədə Sürət Hüseynov hərəkət eləyib Gəncə şəhərini tutmalı idi və orada toplanmış həmin deputatların sessiyasını təmin eləməli idi. Mən mətbuatda da demişəm bunu. Arif İbrahimzadənin Moskva ilə danışıqları vardı, məlumatlar daxil olmuşdu bizə. Və orada Arif İbrahimzadə hətta müəyyən dövrdə Sürətin tərəddüd eləməsindən də çox qəzəblə danışırdı. Yəni, hadisələr çox mürəkkəb idi. Sizin dediyiniz kimi sadə və primitiv danışmaq lazımdır. Sürət Hüseynovun cavab var. Qısa xahiş edirəm, Mehmet Bey. Siz birdən ilhamlanırsınız, 20 dəqiqə danışırsınız. Yox, hər halda burada mən hələ ən az danışan mən olmuşam. Niyə narahat olursunuz? Mən Fənat Bey, onun hələlik sadəcə olaraq prosesin ilkin prosesindən başlanılır. Mən Heydər Əliyevin sonradan hadisələrə nə səviyyədə rol oynadığında şahid olmuşam. Həqiqətən də sizin fikirlərinizi təsdiq edirəm, o fikirə gəlib çıxmamışdır ki, Gəncədə ondan sonra qiyam hadisəsindən sonra, qırğından sonra bu mənsala bir mənalı şəkildə qoyulmuşdur ki, parlament çağırılmalıdır. Parlamentdə prezident Əbülfəz bəyin istefa məsələsi həll edilməli idi, Sürət Hüseynov prezident elan edilməli idi. Nemət Pənahlı o dövrdə elə bir nüfuzlu adam deyil ki, Sürət Hüseynov Bakıdan onu xüsusi olaraq çağırtırsın və desin ki, sən hansısa bir qüvvəni səfərbər al. Əgər elə bir nüfuzlu, elə bir güclü adam olsaydı, deyək Gəncədə məcbur eləyib onun qrimini dəyişdirməlidirlər. Yəni, bunlar hamısı faktlardır. O baxımdan mən hesab eləyirəm ki, burada adamların roluna münasibətdən daha çox, kimlər tərəfindən bu işin koordinasiya edilməsinə diqqət yetirmək lazımdır. Orada Ali Sovet çağırılmalı idi. Dövlət çevrilişi qanunvericilik hakimiyyəti çərçivəsində həll olunmalı idi. Ondan sonra prezidentin istefası məsələsi qoyulmalıdır. Həmin Gəncədə keçirilməsi Ali Sovetin tələbini irəli sürənlərin böyük əksəriyyəti Heydər Əliyevin bu gün ən yaxın tərəfdarı sayıla biləcək adamlardır. O baxımdan da mən hesab edirəm ki, ondan sonra Nemət Pənahlının da, başqalarının da, hətta İran səfiri Nəhavəndiyanın da qiyamdan sonra hələ prezident dura-dura Gəncəyə səyahət etməsi və Sürət Hüseynovla görüşməsi bu məsələnin Rusiya, İran daha geniş və başqa dövlətlərin mətbəxində hazırlanmış proseslər olduğundan xəbər verir. Sağ olun. Dediniz ki, kimin qrimini dəyişiblər? Mən Gəncəyə gələndə hamının tanıdığı, amma mənim tanımadığım bir adamı gördüm. Yəni, görəndə, rastlaşanda tanımadım. Sürəti çoxumuz tanımırdı Sürət Hüseynovu. Amma hamının meydanlardan Nemət Pənahlını tanıyırdı. Mən Nemət Pənahlını tanımadım onda, üzbəüz əyləşdik, tanımadım. Yəni sifəti, deyək ki, həmişə gördüyümüz ənənəvi saqqal məsələsi və saçı da çox az idi, belədir, bu idi. Bir də Milli Azadlıq Hərəkatında iştirak edənlərin yadında olar. Bizim Güneydən bir vətəndaş vardı, Mahmud adında. Saç saqqalı da Marksın saqqalına bənzəyirdi az qala. Bir gözləri qalmışdı onun. Yəni, mən deyəndə ki, Mətləb bəyə, bizim komissiyanın sədri Mətləb bəydir ki, Mahmud da tanıyırsan, dedi ki, hansı Mahmud? Dedim ki, bəs filan Mahmud? Dedi, ola bilməz. Mahmud qaşlarını da qırxmışdı. Nəinki bu saqqalını, əlində də bir əsa vardı.
əsa ilə idi. Amma gözləri dəyişməmişdi. Yəni gözləri dəyişməz idi. Saçını da kəstirmişdi. Saçı da elə Marksın saçına oxşayırdı o zamanlar. Amma yox idi. Yəni bu cür dəyişənli idi. Və orada mən bir şey gördüm ki, Gəncədə biz birbaşa qonaq evinə getdiyimizə görə prezidentlə görüşüb getmişdik, məsləhətləşmişdik. Yevlaxı keçəndə bizi müşayiət edən polis maşını məlumat verdi ki, artıq bizimkilər yoxdur. Yəni polis maşını bizi müşayiət elirdi. Yevlaxda bizi qarşıladılar. Bizim orada da bir çəkilişimiz var. O Heydər Əliyevin çəkilişinə bənzər. Orada da bizi əhatə elədilər. Əvvəl buraxmaq istəmədilər. Tahir Əliyevin müdaxiləsi ilə və s. ilə komissiyanın tərkibində o da vardı. Sonra bəlli oldu ki, yəni bizə yaşıl işıq yandırıldı. Onun qardaşı vardı filandı belə və getdik. Sürət Hüseynovu təbii dediyim kimi tanımırdıq və orada tanıdıqlarımız buydu və gördüm ki, yəni orada olanların içərisində bütün məsələlərə müdaxilə edən Nemət bəydi. Təəssüf edirəm ki, Mir Mahmud bəy də öz səviyyəsini Fazıl Qəzənfəroğlunun səviyyəsinə yendirərək, yəni məntiqdən çıxdı, mənim şəxsi saqqalımı, qırmağımı böyük bir miti, hakimiyyətlərin devrilməsi kimi az qaldı qələmə verməyə. Bağışlayıram da, sən nədir deyəsən, bu aydındır da. Bir dəyə. Ancaq konkret olaraq, mən onu deyirəm ki, bu suala bir daha cavabını verirəm ki, bəli, mən onların başının kəsilməyini, saqqalın qırxılmağının qabağını almışam. Bizdən əvvəl də bir sülh missiyası ilə gedən komissiya vardı. O komissiyanın taleyi bəlli idi Azərbaycan tamaşaçılarına. Onları həbs eləmişdilər. Girov götürmüşdülər komissiya üzvlərinə də. Sonra o rəy meydana çıxmışdı. O rəy yaranmışdı. Eləcə də bizi də elə birinci andan o cür götürmək istəyirdilər və bunun da başında hörmətli Nemət Pənahlı durmaq istəyirdi ki, arayış Gəncədə yazılmalıdır, xatırlayırsınız sözünüz. Diktafonunuz da vardı, özünüz də yazırdınız. Arayış Gəncədə yazılmalıdır, burada təhvil verilməlidir, burada gəlməlidir. Sağ olsun ki, Sürət Hüseynov. Mən Sürət Hüseynova arayışın nə olmağını izah eləyəndən sonra ki, arayış ona deyilir ki, 5-6 sözdən ibarət olur. Gəldim, gördüm, bu işləri gördük filan. Budur, biz onu yazarıq, verərik. Ona da dedim ki, arayış budurmu? Dedi ki, bəli budur. Dedim, onda o arayışı yazarıq. Ha, o da razılaşdı, siz də qoyarsınız seyfə. Nemət bəy, niyə arayışı məhz Gəncədə yazmağı tələb edirdiniz? Həqiqətən də mənim Gəncə hadisələrində çox mühüm rolum olub. Həqiqətən də mən Gəncəyə qayıtmışam, Mir Mahmud bəyim bütün fikirlərini, o şey ki, doğru deyir, mən onu təsdiq eləyirəm, doğrusunu deyirəm. Mən Gəncəyə qayıdanda artıq dedim ki, axı qırğında mən orada yox idim. Gəncəyə qayıdanda Sürət Hüseynovun adamları, demək olar ki, bütün Gəncəbasar zonasının cəbhətlərini, hakimiyyətdə olanlarını tutub doldurmuşlar hərbi qərargahlara. Və bunlara ağla gəlməz işgəncə verməyi planlaşdırmışdılar. Əsrlərin başına hansı fəlakəti gətirəcəkdilər, hansı təhqirləri planlaşdırmışdılar, bir Allah bilir. Və oradakı, mən bunun qarşısını almışam, Sürət Hüseynova son dərəcə sərt şəkildə bu var etirazımı bildirmişəm ki, sən özün haqqında bandit təsəvvürü yaradacaqsan, sən özün haqqında həqiqətən bir quldur təsəvvürü yaradacaqsan, bu artıq sənin bu eyfariyə başını gizəlləndirməsin. Çünki artıq Sürət Hüseynov həqiqətən də hakimiyyəti keçirmiş. Bunlar əsir düşmüşdü, hakimiyyəti itirmişdi. Sürət Hüseynov bunların bəli planlar gedirdi ki, Əbülfəz bəyin başını kim qırxacaq, saqqalını kim qırxacaq, başını kim kəsəcək, Mir Mahmud bəyi kim öldürəcək. Mən bunların hamısını mitinqləri təşkil etməklə, bu gərginliyi azaltmaqla, həmin əsirləri bunun hərbi qərargahlardan Gəncə zonasında olan cəbhətləri alıb buraxmışam. Bəli, Sürətə izah eləmişəm ki, sən bundan sonra siyasi addımlar atmaq lazımdır. Düz deyil, hətta siyasinin ağlı kəsmirdi ki, Sürət ancaq bir şey bilirdi ki, alıb ələ hakimiyyəti ancaq qırmaq lazımdır, dağıtmaq lazımdır, bunların başını kəsmək lazımdır. Mən həqiqətən də bu sahədə bütün səmimiyyətlə, qanından da etiraf eləmişəm. Bizlə görüşməyin ona görə istəmirdiniz. O belə bir şərait vardı ki, dediniz ki, yalnız bizlə, sizlə görüşməliyik, Sürət Hüseynovla yox. Bəli, komissiya ancaq bizlə görüşür. Bir dəqiqə, bəli, mən qəbul eləyirəm, Mir Mahmud bəy. O ona görə idi. Bir dəqiqə, həmin, bax, onu qol çəkdirəm, bunun da səviyyəsi olur ki, bəli, mən həmin izahatı yazanda mən olmuşam. Mən əslində bunlara yazdım, o arayışı da mən yazdırmışam. Və bunlar Bakıya gəlməmişdən əvvəlcə də Gəncədə çap elətdirmişik, göndərmişik bura. Və bunun təşkilatçılığını... O əvvəlkidir, əvvəlkidir. Yox, o əvvəlkidir, bəli. Bizdən, bizim heç bir izahatı yox. Yox, bunlar, o sizdən əvvəlkilər. Bəli, bunu da mən eləmişəm. Necə bilirsiniz, niyə Sürət Hüseynovun tərəfdarları Naxçıvana sizin ardınızca kələkə gəlmədilər? Əgər vətəndaş müharibəsini eləmək bunların baş məqsədləri idisə. Mənim o gələ bilməzdi. Naxçıvana Heydər kimi nəhə girənmədi. O hara girir? Naxçıvana girmək, bəli siz ora girmək asandı deyil. 10 dəfə hücum gəstir, gəlsin nə deyə hamısını. Gecə saat 2-də hücum verdilər. Gecə saat 2-də girənmədilər. Oraya belə deyildi. Orada da müdafiə deyildi. Bir, üçüncü də xaric çox güclü müdafiə edirdi.
Mesela gece saat 2'de 3'de mesela için Amerika'dan Türkiye'den zenfler edilir ki falanlar dağındırılsın. Tanklar gelirdi kende. Onun kabağı alınırdı. Meyen korkurlar ki hansı ameliyat olacak. O çok büyük meseledir. Bir özümüzde vardı mükavimet göstericiydik. Yani aydın meseledir. Elimizde manu avtomatları sonra tevhül edin hükümete. Silahlar vardı. Ya da neyse de hansı formalinizde halk mükavimet gösterdi. Halk kentleri bağlamışlar ki kese bütün halk çıkacaktı. Venen kendinden yukarı hiç kimi bırakmırlar bir yani, zomatörcü düşselere. Oraya girmek çetindi. Dağ yeriydi. Siz görmüşsünüz. Belki o mükavimeti Bakı'da göstermeye lazım idi. O Bakı'da o cür mükavimet göstermemek mümkün değil. Akı. Sen sadece olarak sen üstüne gel. Başlıca gel üstüne gel desen. Biz dövüşmeyeceğiz, biz müdafiye. Biz seçmişim, ben müdafiye seçmişim. Ben seçmemişim ama üstüne. Burada da gelirdiler. Burada mümkün değil, burada kan, burada artık sarayın hardan hatırlayacak şeyler vardı. Ne cüce andırılacak, kimler vurulacak, onlar da belliydi. Neçe ne kadar iştirak eyleyecek, Alfa'dan ne kadar iştirak eyleyecek, Fran'dan ne kadar iştirak eyleyecek, onlar vardı. Seher'e yakın hansı baklar ne bak, hücumlar olacak. Ve herhalde Süreyya Hüseyinov'un 700... Siz özünüz görürsünüz, zaten eğiliriz. Azerbaycan Halk Cephesi'nin ikamatçılarını, yerlerini gece kırarak atıp partladırdılar. Süreyya Hüseyinov'un veyahut da öbürlerinin desteleri Aznevtin'de fırlanırdılar, oraya güllü atıp çıkıp gelirdiler. Başka vakların görürsünüz, hiçbir şey lazım değil. Rahim Gaziyev bu deyip ki, vatandaş mübarizasını başlayacağız. O da bana deyip, üzüme. Hamısı deyip, vatandaş mübarizasını başlayacağız. Hamısı aydındır. Biz, ben deyip ki, kentte olanda Rahim Gaziyev parlamento çıktı dedi. Ne edirsiniz eləyin, o istifa verir versin, ne bileyim ne edersin. Çığırdı, bağırdı falan filan, onun başka məqsədi vardı. O da istəyir ki, məclisi çağırsın, Ayaz Mütəllibovu gətirsin. Onu da oradan, sonra da bu olsun Ayaz Mütəllibovun vice prezidenti, sonra da olsun prezident. Ama siz razılaşmadınız, Ayaz Mütəllibovu gətirmədiniz, Heydər Əliyevi dəvətirəsiniz. Rəhim Qaziyev dedi ki, vətəndaş müharibəsi deyə atırlar. Siz orada oturanda məclisdə, cürültü gəlirdi. Mən kətdə baxırdım. Cürültü gəlirdi, dedi, gördünüz cürültünü. Qurt qapısından girirlər. Vətəndaş müharibəsi başlayır, gedim görüm onun qabağını nə taralıram. Dedi, zardan çıxdı, getdi. Siz nə fark var oradan? Necə yataş belə zəifliyi? Yox, mən heç nə demirəm, mən qulaq. Yox, sizə demirəm, mən sizə demirəm, sadəcə olaq əhalini. Gedim görüm qabağını ala bilirəm. Çıxdı zaldan, öyle böyle çıxdı, getdi. Vətəndaş müharibəsi başlayır, dedi. Sonra da desin, səhər, desin, səs yüz dayanır. Məsələ başqa idi. Əbülfəz bəy, mən... Rəhim Qaziyev istəyirdi ki, Heydər Əliyev yavaş yavaş bu tərəf eləsin, Ayaz gətirsin. Heydər də bunun başa düşdü, tutdu qulağından, başda apardı, ora qutardı ki. Əbülfəz bəy, nə aydın şeydir? Heydər Əliyevi siz dəvət elədiniz Azərbaycan. Hə? Heydər Əliyevi Bakıya siz dəvət elədiniz. Heydər Əliyevin dəvət məsələsində mən dəvət etməmişəm, mənim dəvətə razılığım olub, özdə könülsüz razılığım. Dəvət kim eləyib onda? On başqa, o qədər adam var ki. O qədər adam var ki. Buyurun, yani ben ne davet edeyim? Şair Bakhtiyar Bey diye ben dedim de o parlamentlerinde ses vermirdiler. Cemaat ses vermirdi. Dedim ki iş katışmasın. Dedim Bakhtiyar Bey siz davet edelim misiniz? Bəli. Fransızca davet edelim misiniz? Götürün bana büyük ərzələr yazırdılar. Alimler, şairler ki o gelsin, siz onun paxırlığını tutmayın, size gelsin, kömeylesin, o nəhəngdə qorxursunuzdan. Böyle rəylər hazırlanırdı. Her yerden rəy hazırladılar. Sonra da vəziyyət gəlib elə çıxanda orada seçmək lazımdı, ne etmək lazımdı, artık o mənim taktifim. Mənim keçmiş prezidenti bir sualım var. Sosial Demokrat Partiyasının üzvü Salahattin Ulaqverdiyev. Hamı deyir adətən, tək bizdə yox, o hər yəndə məşhurdur, Ruskoydan tutmuş bizim vətəndaşlar kimi deyirlər ki, açarlıq sandığı tökərik pambığı, lakin nə sandığı görürük, nə o pambığı görürük. Siz xaric edin, sadə pambıq tökürlər, nə qədər tökərdir? Yox, bəyat dedik ki, vaxt gələcək tonlarla kağız qoyacaq, sənət qoyacaq, bu qatın bir qıraq. O məhkəmədən. İndi deyirsiniz ki, filan nazir səfi idi, filan nazir dəli idi, o bizi mənim nə idi. Sonra indi deyirsiniz ki, mən Heydər Əliyevi dəvət eləməmişəm. Yaxşı, mətbuatda da hələ belə bir məlumatla gedirdi ki, sizin kabinetinizdə bir nazir, o birisi nazirə külqabı atırdı. Onda siz necə prezidentlik eləmişsiniz ki, belə nazirləriniz olur? Bəli, siz onu başa düşün. Prezidentlik edirsən, etmə. Bütün ölkələrdə külqabı atırlar, kağız atırlar, parlamentlərdə də mübahisə edirlər, özünüzü də o yerə qoymayın. Parlament axşam üçün bir-birinizi söhürsünüz. Buyurun Fəzal Məlim, zəhmət olmasa. Mikrofonu Fəzal Məlimə təqdim edin. Mənə belə gəlir ki, bu və buna bənzər tarixi hadisələrin və faciələrin əsl qiymətini tarixçilər verəcəkdir. Burada oturan siyasətçilər bunu istəsələr də verə bilməyəcək. Çünki burada şəxsi maraqlar var, baxışlar var, müxtəlif mənafelər var, arxasında siyasət var. Hər halda siz qəm qabağı mənə dediyiniz sözlərdə yaddan çıxın. Mən gəlirəm o sözü. Deməsəniz yaxşıdır. Yox, deyəcəm. Deyəməzsiniz. Həmən hər şeyi deyə bilərəm. Deyə bilməzsiniz. Mən düşünürəm ki, Azərbaycanın qarşısında, Azərbaycan millətinin qarşısında mənim anlamaq açıq düzüm dağıdır.
Məsələ bundadır ki, Sürət Hüseynovun hazırlamış olduğu və həyətə keçirdiyi qiyam o Rusiyanın və İranın kəşfiyyat orqanları tərəfindən hazırlanmışdır. Burada məqsəd deyirsiz qiyamın əleyhinədir, ha. Mən əvvəldən demişəm. Qiyamdan qabaq biz söhbət eləmişik, bu qiyamın əleyhinə olub. Bu mən əvvəldə o sözü demişəm. Əleyhinə olan şeyləri o mən indi deməyə çətindir ona. Yox, bu gün də deyirəm ki, mən o qalır soruya. Əlfəz bəy, mən dünən də demişəm, bu gün də deyirəm ki, Sürət Hüseynovun Gəncədə qaldırmış olduğu hadisə bir adı var, qiyam. Dövlət çevrilişinə cəhd. Mən bunu belə qiymətləndirmişəm, bugünə qədər də o fikirdəyim. Bunun səhvləri başqadır. Bəli, Azərbaycan Xalq Cəbhəsi hakimiyyətinin zəifliyi, təcrübəsizliyi, o dövrdəki situasiyaların mürəkkəbliyi, Azərbaycan dövlətçiliyin özünün hələ kifayət qədər güclü olmaması və bundan istifadə edən İranın, Rusiyanın Azərbaycandakı maraqlarını təmin edə biləcək şəxsin Azərbaycana gətirilməsi. Burada əlbəz elçi bəy məsələni dedi, ancaq üstündən keçir. Bəli, məqsəd, qiyamda qarşıya qoyulan başlayan məqsəd Ayaz Mütəllibovu Sürət Hüseynov hakimiyyət başına gətirməkdir. Əlbəz bəyin xidməti o oldu ki, birincisi, bəli, Azərbaycan vətəndaş müharibəsi artıq başlanmışdı, onun qarşısını almaq lazımdır, çünki Gəncədə qan tökülmüşdü. Əlfəz bəyin xidməti onda oldu ki, hadisələri düzgün qiymətləndirib Heydəliyev hakimiyyətə gətirə bildi. Heydəliyev gətirməmişəm. Da buradan da bu istəsiniz artıq. Yaxşı da mən də sizə kim gətir baxı bəy? Siz dəvət eləmişdiniz onu yadımda. Əlfəz bəy, mən də yadınıza gəlirsə. Mən baxıb gəlmişdik, Əlfəz elçi bəy. Yadınıza gəlirsə, mən onu gətirmişdim baş nazir. Pənəsörümün də şeirinə istəmirdim onu. Bir dəqiqə. Baş nazir, bəli, pənəsörüm bənəpəndə dedim çıxma. Pənəpəy dedi ki, mən yerimi verirəm. Gəldim danışdım baş nazirliyin, bir iki gün dedi ki, düşünərəm. Əlfəz bəy, sonra getdi, gəldi dedi ki, baş nazirliyinə mən bir iş görə bilmərəm. Bu qanunvericilik məndə olsa bir iş görərəm. Əlfəz bəy, üzr istəyirəm, bağışlayın siz. Mən məlum olmuşsanız, son vaxtlar çox hövsələsiz olmuşam. İmkan vermişsiniz, mən danışım. Əksinə, mən sizə çox imkan vermişəm. Elə ona görə bura gəldim, çıxdım. Ona görə. Bundan sonra verməyəm. Bundan sonra verməyəm. O mərtəbim, böyük mərtəbim oradadır. Artıq bundan sonra da siz mənim qarşıma ola bilməyəcəksiniz. Bunu da bilməyəcəksiniz. Xoşum gəlir. Tələbəm mənə qarşı var zəfərlər, bütün tələbələrim mənə qarşı var zəfərlər, mən də ləzzət alıram ki. Yadınıza gəlirsə, iyun ayının 6-sından 7-sinə keçən gecə mən keçmiş Maliyyə Naziri Saleh Məmmədoğlu sizin yanınızda oldum, Milli Məclisdə. Yarım saata qədər bizim söhbətimiz oldu. Mən də, Saleh müəllim də məsələni belə qoyduq ki, Rusiyanın kəşfiyyat orqanlarının planını pozmaq üçün Heydəliyevin Bakıya gəlməsini təmin etməlisiniz. Bunu mən bugün sizin qarşınıza etiraf edirəm ki, belə söhbətimiz oldu. Siz, bəli, tərəddüd edirdiniz. Nə dedi? Tərəddüd edirdiniz. Nəyə? Heydəliyevin Bakıya gətirilməsini tərəddüd edirdiniz. Buyurca. Ancaq sonradan, deyirsiniz, mən onu dəvət etmədim. Sizin prezident olduğunuz hakimiyyətin dövründə sizin icazəniz və ya müvafiq orqanların icazəsi olmasaydı, Naxçıvana Rəsul Quliyevi Şakir ilə həmin təyyarə göndərilə bilərdim, mən dərdim yox. Bəli, siz Heydəliyevi xalqın böyük əksəriyyətinin təkidi ilə Bakıya siyasi hakimiyyətə gətirməkdə Azərbaycan xalqı qarşısında mənə bir yer ki, çox ciddi xidmət göstərmək. Siyasi hakimiyyətə prezident kimi yox, biz gətirdik, orada kömək eləsin. Aydındır. Və gələndən sonra siz özünüz dediniz ki, vətəndaş çevrilişi etməsin və hakimiyyəti qəsb etməsin. Ona gətirmir. Və gətirəndən sonra sizin özünüz də burada etiraf etdiniz ki, Fəzail bəy, mən istəmirəm. Sən durub mən deyəcəm, siz deyəcəksiniz, siz yalan deyirsiniz. Siz elə söz demisiniz ki, mən onu desəm sənin üçün heç yaxşı olmaz. Əlbəttə, bu ən yeni tarixdir. Biz bu gün ən yeni tarixi yaradırıqsa, bütün üz görənlər bu hadisə ilə bağlı. İyun hadisə ilə bağlı. Siz nə bilirsə mənim haqqımda deyil. Bir vaxt deyəcəm. Yox, deyərsiniz. Niyə axı bir vaxt deyəcəm? Sizin hər sözün bir ifadə var, deyir. Hər atmacanın öz yeri var, hər nöqtənin durduğu yer. Hər atmacanın da yerini saxlayıb deyirlər. Bu yeri var, deyiləcəm. Əlbəz bəy, nə bilirsiniz, istənilən vaxt o sizin Heydər Əliyev haqqında sizən söz deyil. Bu məsələ müzakirə olunubdur. Heydər Əliyev, bu məsələ aydındır. Sən yaddaşın da pis deyil. Nələri demişsən, özün demişsən. Fəzal mənim, bəlkə yaddaşınızı biraz... Yox, mən nə demişəmsə... Yadınıza sağ. Siz hakimiyyətdə o zaman kimi müdafiə edirdiniz? Nə zaman? Mənlə danışanda kimi müdafiə edirdiniz? Mən sizin prezidentliyə gəlməyinizin tərəfdarlarından biri olmuşam. Və prezident olanda kimi müdafiə edirdiniz? Sizi müdafiə etmişəm.
Və son qiyamda kimi müdafiə edirdiniz? Son qiyamda mən Sürət Hüseynovu... Ya sana kimi, qiyamda kimi müdafiə etmişsiniz? Mən sonra kimisi müdafiə etmişim. Onda obisi tərəf nə oldu? Hansı tərəf? Məsələ aydın. Yox, bir dəqiqə deyim də, deyim də. Siz gediniz, gördünüz, mən burada heç nəyə, heç nədə intro eləmədim. Və təkcə edirəm, ayın 6-sından 7-sinə keçən gecə. Mən sizin yanınızda oldum, Salih Məhmədovla bərabər. Və dedim ki, vəziyyətdən çıxmaq üçün Heydər Əliyevi getmək lazımdır Bakıya. Bu sözü bura çevirməyin, başqa söz demə. Bura çıxma, bura çıxmamışsan Heydər Əliyevə məlumat versin ya da mən məlumat verim. O işidir. Burdan ona söz vermə olduğunu. Yox, dəfələr yox. Mənim mövqeyim bəllidir. Mən biz danışanda, biz danışanda demək nəsə bir şey çıxacaq, söz çıxacaq. Kiməsə xeyirdə bu məsələ qalır. İmkan verməm danışım. Bağlayırıq onu. Mən imkan verməm danışım. Mən sən vermirəm. Bağlayırıq. O apardı siz deyirsiniz axı. Hadi buyurun. Şəhər bizə də yer tapın. Əlbəttə, əlbəttə buyurun, buyurun. Bizə yer tapın. Amma axı siz bilirsiniz çox qəribə bir iyun ayının 15-də. Fəzal mənim bir dəqiqə, xahiş edirəm bir dəqiqə. Yəni çox belə qəribə göz bağlı. Eləməz, sizə xeyir eləməz. Ona görə doğru deyir. Eləməz. Əgər biz iyun tarixini, iyun hadisələrini obyektiv şəkildə şərhinə çalışırıqsa gəlin onu kəl edək. Məhkəmədə olacaq. Olsun. Əgər onda necə oturmuş siz burada? Öncə müəyyən dəvət edib. Məni dəvət edirəm. Sizə verməndə fikrimi deyin. Buyurun. Buyurun Fəzal bəy. O belə mən. Özü deyirsiniz ki, siz demokratsınız. Burada da mənim sözüm. Buyurun Fəzal bəy, fikrinizi deyin bu. İyun ayının 15-də səhv etmirəmsə, biz Əlfəz bəyin yanında olduq, prezident iqamətgahında. Və orada söylədim, mən şəxsən Əlfəz bəyə belə bir fikir çatdırdım ki, Sürət Hüseynovun qoşunları Nəvaiyə gəlib çatıbdır. Xatırlayırsınız da siz Fəxrəddin Təhməzovu çağırdınız orada. Orada söylədiniz ki, burada deyirlər ki, Sürət Hüseynovun qoşunları artıq Nəvaiyə yaxınlaşır. Dedim, mənim xəbərim yox. Siz onu danladınız. O bir söylədi ki, mənim sadəcə o texniki imkanlarım çatmır ki, Sürət Hüseynovun hərəkət istiqamətini izləyə bilir. Yəni, söhbət nədən idi? Söhbət onda idi ki, politik olaraq Azərbaycan Xalq Cəbhəsinin hakimiyyəti Bakıya yaxın qoymadan Nəvai düzündə qiyamçıları məhv edə bilərdi. Buna getmədiniz. Ya gücünü çatmadı getmədiniz, ya özünüz dediniz ki, humanistiniz imkan vermədi, getmədiniz, ya hansı hamlələr imkan vermədi, getmədiniz, lakin bu da etiraf olunmaz. Buyurun. Faktiki olaraq iyun ayının 15-də həm o vaxtki Ali Sovetin sədri, həm güc nazirlikləri prezidentə qarşı çıxdılar həmin məsələ vaxtı və mən səhv eləmirəmsə Müdafiə Nazirliyinin hazırladığı əməliyyatı pozdular. Bəli. 500 nəfər Səngərdən rəhmətlik Vahid Müsəyev çıxartdı. Arxa tərəfdən o əməliyyat haqqında geniş məsələ, o başqadır. İndi deyəcəyi məsələ açılacaq. Onda bəlli olmayacaq, sonra da kim cinayətin özünü müdafiə eləsin. Onlar bir başa qoyacaq sonrasına. 1, 2, 3, 4 cinayət budur. Buna görə saxlayır onları. Mən də götürdüm, zəng elədim ki, mühasirəyə düşürsünüz. Dayanın görək nə olacaq. Falan oldu, vertolyotu qaçırdılar, falan. Bunlar hamısı aydındır. Sizin xəbəriniz yoxdur. Nə üçün? Hansı vertolyotu kim qaçırdırıb, falan, bu vertolyotu hara yendiriblər, kağızları kim buraxdırıb, neçə adamı, 3 dənə sürətin adamlarından 3 dəstə təsinlər indi qəhrəmanlıqla danışırlar. Mindilər avtobusa qaçırdılar. Mən dedim təqib edilsin, saxlansın, amma öldürülməsin, güllələnməsin. Mən sadəcə qan tökmək istəmirdim. Sadəcə başqa şeylər vardı, edilmədi. Tanka kim xəyanət elədi, falan tank nə işləmədi. Bütün hamısı nəzarət altında idi. Məsələn, siz bu Bakı ilə Kərakiyə getməyiniz haqqında bir barədə danışın. Necə getmisiniz? Bu həmişə mənim üçün müəmmalı olubdur. Bunu nə cür getmək nəzər yəni? Axırıncı günləriniz, axırıncı saatlarınız, indi nə tər çıxmışsınız Bakıdan, nə tər getmişsiniz? Hansı, kim aparıbsınız? Bax, o mənim qoru, mənim mühafizə dəstəm vardı. O mühafizə dəstəm bu məsələni çox gizli görübdü. Aparıb, deyək, təyyarə meydanı bir qırağına, sonradan. Burada, bunlarla Rəsul Quliyev, Heydər Əliyev, Ehtibar Məmmədov, üçü gəlib mənlə danışıb, söhbət edib. Söhbət eləyəndə nə məsələlər olacaq? Daxili İşlər Naziri demişəm ki, Daxili İşlər Nazirini qoyaq. Bilmən hələ o adamı tapmamışam. Deyə bilər ki, o adam bizdə var. Çünki sizdə var, nə olsun? Siz kimsiniz? Prezidentdən. Nə olar, bizim təhsilimizdən olsun, sabah sakitlik olsun. O adam əmrini verin. Bizim mən usta gecdi, vermərəm. Birinci gecdi, ikincisi də mən verəcəm, siz yox. Sonra birdən soruşdum ki, kimdir? Ötvər Məmmədov dedi ki, Rövşən Cavadov. Dedim, Rəsul bəy, siz necə? Dedim, bəli.
Dedim Heydər bəy, siz nəcür? Dedi ki, bunlar deyir, mən də razıyam, qoyun. Mən də dedim ki, prezident mənəm, mən onu qoymuram. Aa, onda Heydər Əliyev çevirdi ki, onda sabah söhbət edirək də, baxarıq, görəcək, razılaşarıq birini, sən razılaşan, onu qoyarıq. Mən də dedim ki, sabah baxarıq, sabah işləşərəm. Falan şeylərdə, falan şeylərdə sabah düşünürəm, mən özüm gələrsiz, söhbət edirək, kadr məsələsini müzakirə edirək, ancaq son söz mənimki olacaq. Əvvəldən də belə danışım. Bunlar getdilər, fikirləşdilər ki, məsəl üçün belədir. Yani sabah danışarıq, bunlar hamısı arxayın oldu. Mən də onu özüm bilirdim ki, 2 saat ondan sonra çıxacaq. 2 saat sonra çıxdım, getdim. Aydındır. Ve mən bununla, mənim ətrafımda olan Rus kəşfiyyatını, mən bilirdim ki, bunlar gedib hər şey edəcək ki, bu qalır, sabah müzəcək. Rus kəşfiyyatını, İran kəşfiyyatını aldatmaq istəyirdim və aldatdım. Nə demək istəyirsiniz? Mən sizə deyim, bu yol haqqa getdim, bu, indi haqq yoluna gedirəm, indi millət yolu, nəsə də bir yoldur. Vicdanım haqqı ora gedir. Mən heç bir sizin deyim, hələ özümün 5 dənə mənim əleyhimə olan terrordan xəbərim var, özümün. Tofiq müəllim, sizi yadındadır ki, İxtiyar Şirinov, Sülhədin Əkbər, Qabil Məmmədovla bərabər siz də tutulmuşdunuz. İxtiyar Şirinov, Əbülfəz Elçi bəyin həbsinə sanksiyanı sizin yanınızda imzalamışdınız. İxtiyar Şirinov və Əbülfəz Elçi bəyin haqqındakı sanksiya bizim yanımızda yox, yəni biz olduğumuz şəraitdə. Qabaqca belə bir şərait yarandı ki, o İxtiyar Şirinov, Qabil Məmmədov, Sülhədin Əkbər, sonra Gəncənin keçmiş rəisi, adını unutmuşam o, bir neçə nəfər oturmuşdu. Əvəz Şükürov əlində bir kağızla İxtiyar Şirinovun yanına gəldi və ondan qısa söhbətdən sonra Əvəz Şükürov çıxdı. Və biz həmin dəqiqə İxtiyar Şirinov yaxınlaşdı ki, nədir, nə kağızdır, baxdıq ki, Əbülfəz Elçi bəyin həbsinlə bağlı sanksiya durub. Biz İxtiyar bəyə qəti şəkildə hər birimiz orada olanlarına dedik ki, bu sənədə qol çəkmək olmaz. Bu belə də qaldı. Və 5 dəqiqədən sonra Əvəz Şükürov yenidən bir də ortağa qayıtdı. Ortağa qayıtdı və İxtiyar Şirinovla birgə çıxdılar. Hardasa bir 15-20 dəqiqə belə keçəndən sonra İxtiyar Şirinov qayıtdı, biz qaldığımız ortağa daxil oldu və məlum oldu ki, artıq o həmin sanksiya, həmin sənədə qol çəkib. Bəli, bunu həqiqətən də, bunları da təsdiq edirəm ki, doğrudan da... Məsələn, Heydər Əliyevə niyə partiləyəti sürdürdü anladı? Onu da sürdürdü. Bu diskusiyalardan, bu mükalimələrdən keçir. Partiyasında mən çatdırmışam. Ən yeni tarix sualların verilməsi və cavabların verilməsidir. Suallar verildi, cavablar qaldı, amma deyəsən suallar da qaldı. Ən yeni tarix 1993 iyun.